2018-2019-cu il tədris ili üçün müəllimlərin işə qəbulu zamanı 50 mindən çox müəllim namizəd qeydə alınmışdı. Onlardan yalnız 3000-dən bir qədər çoxu işə qəbul edildi. Müəllimlərin əsas müzakirə doğuran cavabları müsahibə mərhələsində özünü göstərdi. Belə ki, komissiya üzvlərinin verdiyi rəylərə görə ən xırda suallara da bəzi müəllimlər cavab verə bilməmişdilər. Qeyd edək ki, müsahibə mərhələsində müəllimlərin əsasən dünya görüşü, psixi durumu yoxlanılır. Məsələ ilə bağlı ümumi təhsil üzrə mütəxəssis Elşən Qafarov Kanal 13-ə öz münasibətini bildirib. Müəllimlərin işə qəbulu imtahanı bildiyiniz kimi demək 2011-ci ildən keçirilir və ildən ilə təkmilləşir. Son 3 ildə müəllimlərin işə qəbulu imtahanlarında müəyyən irəliləyişlər var və bunun da əsas irəliləyişlərdən biri də 2017-ci ildən hal-hazırda işləyən müəllimlərin də müəllimlərin işə qəbulu müsabiqəsində sənəd vermək şansı var ki, bu da hal-hazırda keçən il və bu ildə təqribən 50 min civarında müəllimlərin işə qəbulunda iştirakı sənəd verməsi ilə səciyyələnir. Müəllimlərin işə qəbulu müsabiqəsinin hal-hazırda Təhsil Nazirliyi tərəfindən keçirilməsi və keçən illər ərzində bu müəllimlərin işə qəbulu imtahanlarının keçirilməsi prosesinin analizi onu deməyə əsas verir ki, Təhsil Nazirliyi olaraq müəllimlərin işə qəbulunun keçirilməsinə biz tam hazır deyilik və ümumiyyətlə müəllimlərin işə qəbulu müsabiqəsini dəfələrlə təklif etmişəm. Yenə də təklif edirəm ki, Dövlət İmtahan Mərkəzi tərəfindən keçirilməlidir və hal-hazırki formatla da ümumi təhsil məktəblərinə tam və təhsil istedadlarına tələb olunan səviyyədə müəllimlərin işə qəbulu mümkün deyil. Çünki tək fən sualları və 10 sual kurikulum, 10 sualda məntiqlə müəllim namizədlərinin sınağa çəkilməsi ilə real müəllimlərin seçilməsi mümkün deyil. Mən təklif edirəm ki, əvvəla birinci növbədə müəllimlərin işə qəbulu prosesində yol verilən illərdir ki və aradan qaldırıla bilməyən neqativ halları aradan qaldırmaq üçün müəllimlərin işə qəbulu Təhsil Nazirliyi ilə Dövlət İmtahan Mərkəzinin birlikdə kombinə olmuş şəkildə həyata keçirilsin və müəllimlərin işə qəbulu prosesinin həyata keçirilməsi Dövlət İmtahan Mərkəzinə həvalə edilsin. İkinci bir məsələ isə demək, müəllimlərin işə qəbulu müsabiqəsində eyni zamanda təkcə fən sualları ilə yox və dünya görüş, o cümlədən İKT biliklərinin yoxlanması və eyni zamanda demək, esseləri, müəllimlərin yazı vərdişlərinin yoxlanması da həyata keçirilməlidir. Düşünürəm ki, sertifikasiya qarşıda gəlir. Sertifikasiyanın qaydalarına uyğun olaraq da müəllimlərin işə qəbulu qaydaları yeniləşdirilməlidir. Təhsilin fəlsəfəsini dərk edən hər bir şəxs bilir ki, kurikulum ləğv oluna bilməz, çünki kurikulum həmişə olub və kurikulum təhsilin mahiyyətidir, məzmunudur və özündə demək, kurikulumun ləğv olması təhsilin ləğv olması deməkdir. Yeni kurikulumlar qəbul edilə bilər, hal-hazır ki, kurikulumlar təkmilləşə bilər. Kurikulumun ləğv olunması ümumiyyətlə söhbətin mövzusu ola bilməz. Bir daha deyirəm, təhsilin fəlsəfəsini haqqında anlayışı olan hər bir şəxs bilməlidir ki, kurikulumlar ləğv oluna bilməzdir. Kurikulumun ləğvi təhsilin ləğvi deməkdir. O ki, qaldı müsahibə mərhələsinin ləğv olunması ilə bağlı olan təkliflər müsahibə mərhələsini hal-hazır ki, formatda keçirilməsi formal xarakterdə daşıyır və orada bildiyiniz kimi Təhsil Nazirliyində olan o müsahibə mərhələsində 3 nəfər iştirak edir hər komissiyada, məktəb direktoru, psixoloq və fən ixtisas müəllimi və müsahibə mərhələsində konkret olaraq müsahibə sualları ilə bağlı kriteriyalar yoxdur və müsahibələr müsahibə komissiyasının üzvlərinin subyektiv fikirləri əsasında aparıldığı üçün və müsahibə mərhələsində haqsızlıqlar çox baş verir. Ona görə düşünürəm ki, müsahibə mərhələsinin aparılması düzgün variantdır, amma müsahibə mərhələsində suallar və sualların istiqamətləri və nəticələrin hesablanması ilə bağlı konkret kriteriyalar olmalıdır. Və bu baxımdan hal-hazırki vəziyyətdə narazılıqların əsas səbəbi müsahibə mərhələsində aparan şəxslərinin özlərinin bu müsahibə sahəsində qeyri peşəkar olmasıdır. Baxmayaraq ki, məktəb direktorudurlar. Məsələn, deyək ki, 3 aydır, 5 aydır, 1 ildir məktəb direktoru seçilib və onun deyək ki, müəllimlərlə işləmək vərdişi elə çox deyil, amma bu saat o komissiya rəhbəridir və yaxud da ki, müəllim deyək ki, ixtisasdan 40 sualdan, yəni fən ixtisasından belə deyək, 40 sualdan
deyək 35-in yazıb, amma orada oturub onu müsahibə edən müəllimsə diaqnostik qiymətlərində 20-25 bal toplamayıb. Və bu halda biraz orada diskomfort yaranır, ona görə də bu narazılıqlar baş verir və düşünürəm ki, bu narazılıqların aradan qaldırması üçün birinci növbədə müsahibə mərhələsinin formatı dəyişilməlidir.